Salam əziz dostlar. Necəsiniz? Bugün biz saç kəstirməyə gedirik. Gördüyünüz kimi saçımız çox, amma çox uzundur görünür burdan. Amma mən indi saçımı kəstirəcəm. Və mənim Blackpink-də sevdiyim qız Lisa-dır və onun saçı da belədir. Mən də ona görə belə etmək istədim. Artıq salona çatdıq. İndi isə gedək. Dostlar, gedək indi saçlarımızı kəstirək. Thank you.
Bir damla ekmeğe bir damla bir Biz bu dəyişikliyi çox bəyəndik. Ümid edirik ki, siz də bəyəndiniz. Sağ olun, salamat qalın. Gələn videoda görüşəndik. Bay bay. Kanala abunə olmağı unutmayın.